Bonjour tout le monde. Həmən salamlayıram. J'espère que vous allez bien. Ümid edirəm ki, yaxşısınız. Qarşıdan Novruz bayramı gəlir. Hər birinizin Novruz bayramını təbrik edirəm. Sizə xoş bayramlar arzulayıram. Bugünkü dərsimizdə fransız dilində bəzi gündəlik sözlər, xüsusən də salutation, salamlaşma, prendre congé Xuda hafizləşmə və prezantasion təqdimat. Bunlarla bağlı bəzi kəlimələr öyrənəcəyik. Dərsə başlamazdan öncə balaca bir elanı nəzərinizə çatdırmaq istəyirəm. Fransız dilindən müəllimlərin işə qəbul imtahanına hazırlaşan müəllimlərin nəzərinə, əgər siz də mənimlə onlayn dərslərə qoşulmaq istəyirsinizsə, ekranda görünən telefon nömrəsi ilə mənimlə əlaqə saxlaya bilərsiniz. La salutation. Salamlaşma. Bonjour. Salam. Bonjour rəsmi salamdır. Bir də var salut. Salut dostlar və yoldaşlar arasında istifadə olunur. Comment allez-vous? Comment allez-vous? Necəsiniz? Comment vas-tu? Comment vas-tu? Necəsən? Quade neuf. Dönün ösü tələffüzdə düşür. Quade neuf. Quade neuf. Nə var, nə yox? Təzə nə xəbər? Təzə nə yenidir ki var? Sava. İşlər yaxşıdır. Sava sual verib soruşanda, eee, yaxşısan, işlərin yaxşıdır. Cavabda isə sava yaxşıyam deməkdir. Sava, yaxşısan? Sava, sava, yaxşıyam, yaxşıyam. Sava à la maison. Evdə işlər yaxşıdır. Pa mal. Pis deyiləm. Və yaxud pis deyil. Pa mal. Sava bien. Yaxşıyam. Ça va bien? Yaxşıyam. Pas très bien. Pas très bien. Çox da yaxşı yox. O qədər də yaxşı deyirəm. Elə də de yaxşı deyirəm. Qu'est-ce que c'est? Qu'est-ce que c'est? Bu nədir? Merci bien. Çox je suis content de te voir je suis content de te voir, seigneur je, je suis content de vous voir, je suis content de vous voir, moi aussi, moi aussi, mende je suis contente de te voir. Saindhir mein shadam, Yarhud, je suis contente de vous voir. Saindhir mein shadam. Quelle surprise! Quelle surprise! Tessa de Fabre. Bonne surprise. Je suis à l'heure. Je suis à l'heure. Vaxtında gəlmişəm. Vaxtında gəldim. Je suis en retard. Je suis en retard. Gecikmişəm. Je suis en avance. Tez gəlmişəm. Pağandıq congé. Xuda hafizləşmə. İndi isə fransızlar xuda hafisləşərkən hansı söz və ifadələrdən istifadə edirlər, onları öyrənəcəyik. Fransızlar xuda hafisləşərkən ən çox au revoir kəlməsindən istifadə edirlər. Au revoir monsieur. Xuda hafis cənab. Au revoir madame. Xuda hafis xanım. Au revoir mademoiselle. Xudafez xanım qız. Au revoir jeune homme. Xudafez cavan oğlan. Jeunom cavan oğlan deməkdir. À tout suite. Tout suite. À tout de suite. Bir azdan görüşənə qədər. C'est-à-dire, yəni dans quelques minutes. Bir neçə dəqiqədən sonra kiminləsə görüşəcəksənsə, təkrar olaraq, həmin insanla sağolaşarkən, à tout de suite, yəni bir neçə dəqiqədən sonra görüşənədək, bir azdan görüşənə qədər ifadəsini istifadə etməlisən. À tout à l'heure. À tout à l'heure. À tout à l'heure, bir qədər sonra, yəni bir neçə saatdan sonra kiminləsə görüşürsənsə, istifadə edə bilərsən. Au, saat deməkdir. Yəni bir insanla bir neçə saatdan sonra təkrar görüşəcəksənsə, həmin insanla sağolaşarkən à tout à l'heure ifadəsini istifadə edə bilərsən. Səlacəc plus tard dans la journée. Yəni gün ərzində təqribən bir neçə saatdan sonra görüşürsənsə à tout à l'heure deməsən. À plus tard. À plus tard. Bir qədər sonra görüşərək. Və ya qısa olaraq à plus də deyirlər. Yenə gün ərzində kiminləsə təkrar görüşürsənsə, həmin insana à plus tard və ya xot à plus deyə bilərsən. Növbəti ifadə à bientôt. À bientôt. Tezliklə görüşənə qədər. À bientôt-nu adətən bir insanla bir neçə gündən sonra görüşürsənsə, 2-3, 1 həftə, 10 gün, yəni bir neçə gündən sonra bir insanla görüşürsənsə, Au bientôt. Deməli, sən sağollaşarkən. À la prochaine. À la prochaine. Gələn görüşə qədər. Və yaxud à la prochaine fois da demək olar, gələndəyə qədər. À ce soir. À ce soir. Axşama qədər. À demain. À demain. Sabaha dəək. Sabaha qədər kimnəsə sabah görüşürsənsə onunla sağolaşarkən adieu demək lazımdır. Bonjour. Bon journée. Bon Hər vaxtınız xeyir. Bon après-midi. Bon après-midi. Gününüz xeyir. Gün ortadan sonra istifadə olunur əsasən bu ifadə. Bonsoir. Bonsoir. Axşamınız xeyir. Bon weekend. Bon weekend. Sizə xoş həftə sonu arzulayıram. Yəni xoş həftə sonları. Bon vacances. Bon vacances. Sizə xoş tətil arzulayıram. Tətilinizi yaxşı keçirəsiniz. Yaxşı tətillər. Bon courage. Bon courage. Yorulmayasınız. İşiniz avand olsun. Və yaxud yorulmayasan, işin avand olsun. Belə. La présentation. La présentation. Təqdimat. Fransızlar e, kimsə təqdim edərkən aşağıdakı söz və ifadələrdən istifadə edirlər. İndi onlarla tanış olaq. Je vous présente Paul. Je vous présente Paul. Mən sizə Polu təqdim edirəm. Voici monsieur Marseille. Voici monsieur Mercier. Bu cənab Mercierdir. C'est madame Mercier. C'est madame Mercier. Bu xanım Mercierdir. Ça, cela là. Ça, cela là. Bax, bu da lalə. Elle est ma cousine. Elle, ma cousine. O mənim xalam qızıdır, yaxud əmim qızıdır, dayım qızıdır, bibim qızıdır. Cousin dördü də gedir. Simun copain Rahim. Se mon copain Rahim. Bu dostum Rahimdir. Və yaxud se mon ami Rahim. Bu şəkildə də de demək mümkündür. Se ma copine Fatima. Se ma copine Fatima. Bu refigem Fatima'dır. Ma copine benim refigem. Mon copain benim dostum. Se ma sœur Isabelle. Se ma sœur Isabelle. Bu bazım Isabelle'dir. Ma sœur mənim bacım deməkdir. C'est mon frère Maurice. C'est mon frère Maurice. Bu qardaşım Maurice-dir. Mon frère mənim qardaşım deməkdir. Burada siz digər ifadələri də görürsünüz. Bonjour, salut. Bonjour rəsmi salam. Salut isə qeyri-rəsmi salamdır bunu dərsin əvvəlində demişdim. Bonjour adətən hər yerdə istifadə oluna bilər. Salut isə ancaq dostlar, yoldaşlar, tayt uşarasında istifadə olunur. Növbəti ifadə anchanté, məmnun oldum sözüdür. Təkdirsə anchanté də demək olar və yaxud anchanté de vous connaître. Sizi tanıdığıma məmnunam. Sizi tan tanımağıma məmnun oldum. Bu şəkildə də istifadə etmək olar. Enchanté de votre connaissance. Tanışlığımıza məmnunam. Sizinlə tanışlığımıza məmnunam. Enchanté de votre connaissance. Sizinlə tanış olmağıma şadam. Je suis heureux de vous connaître. Bunu kişi deyir. Qadın isə bu cür deyir. Je suis heureuse de vous connaître. Sizinlə tanış olduğum üçün özümü xoşbəxt sayıram və ya sizinlə tanış olduğuma xoşbəxtəm. Və digər bir ifadə: Bonjour, je m'appelle Julianne. Salam, mənim adım Juliyandır. İndi isə interpeler, yəni soruşmaq üçün, sual vermək üçün fransızlar hansı söz və ifadələrdən istifadə edirlər? onlara nəzər salacağıq. Ən çox ə, fransızlar pardon monsieur deyib cümlələrinə başlayırlar. Pardon monsieur, bağışlayın cənab. Ou la rue de Victor Hugo par exemple. Victor Hugo küçəsi hardadır? Və ya pardon ə, madame, bağışlayın xanım. Ou la Banque centrale. Mərkəzi bank hardadır? Un autre exemple. Başqa nümunə. Pardon mademoiselle. Bağışlayın xanım. Euh, mm, par exemple, où l'école numéro 5? 5 nömrəli məktəb haradadır? Və s. Digər excusez-moi madame. Bağışlayın xanım. Excusez-moi madame. Où est l'arrêt de l'autobus? Autobus Excusez-moi, monsieur. Où est l'université d'Azerbaïdjan? Université des langues d'Azerbaïdjan, par exemple. Azerbaïdjan dit l'université hard athers. C'est ça. voulez-vous m'excuser? Voulez-vous m'excuser? pouvez-vous me dire pouvez-vous me dire pouvez-vous me, pouvez me dire votre numéro de téléphone pouvez-vous me dire votre numéro de téléphone téléphone numéroisé Mene diyebilirsiniz mi? Puis-je vous demander? Puis-je vous demander? Sizden soruşabilirim mi? Veya puis-je vous demander quelque chose? Sizden neyse soruşabilirim mi? Je peux vous poser une question. Je'nin özünü tərəffüz etməmək də olar. Je peux vous poser une question. Je peux vous poser une question. Si c'est plus ouvert à la bilan, mais... Je te Puis-je vous poser une question? Si c'est ouvert à Je vous écoute. Je vous écoute. Si c'est d'une éra... Ben, c'est ce Que puis-je faire pour vous? Que puis-je faire pour vous? C'est inutile, n'est-il pas? Que ne puis-je faire, est-il Pour vous, si inutile. Que puis-je faire pour vous? C'est Pouvez-vous répéter, s'il vous plaît? Pouvez-vous répéter, s'il vous plaît? Zəhmət olmasa təkrər edə bilərsinizmi? Pouvez-vous bilərsinizmi? Répéter təkrar etmək. Excusez-moi. -mə, məni bağışlayın. Je n'ai pas entendu. Je n'ai pas entendu. Eşitmədim. Vous dites nə deyirsən? Voilà, la leçon est déjà terminée. Dərs artıq bitdi. Bir neçə dəfə dərsə qulaq asaraq həmin bu ifadələri yaxşı yadda saxlaya bilərsiniz. Abiento, haləlik.